aparıcı aktyor Sərxan Kərəmoğlu aparıcıları təhqir edib. Yeni Sabah az xəbər verir ki, bu barədə sosial şəbəkə hesabında video paylaşan Sərxanın hiddətlənməsinə səbəb telekanalların birində onun adı çəkilsə də efirə gedən zaman kəsilməsi olub. Hələ televiziyanın tərifindən xəbəri olmayanlar, etik qaydalar var, bir sənət dostunuzun adı çəkilirsə salam göndərin. Özünüzə gəlin, burada salamlayırıq deyərək nə itirəcəksiniz? Elələri var ki, hətta ad çəkiləndə kəsib çıxarırlar. İmkan vermirlər efirə getsin. Həyat qısadır, nə aparacaqsınız? Sərxanın sizə ehtiyacı var. Amma zəng edib deyirlər ki, kimsə ad çəkəndə aparıcı öz işindədir, fikir vermir. Allah sizi islah etsin, gözünüzü doydursun. Bu həyatdan heç nə apara bilməyəcəksiniz. Aparıcı kimilər Sərxanın sizin salamınıza ehtiyacı yoxdur. Ay zatı qırıqlar, ay şərəfsizlər güya Sərxanın adına hansı proqram çəksən olacaq. Dünya budur 5 günlük. Aslanı itirdiyi sizi nə vaxt itirəcəyik hələ bilinmir. Allah sizi islah etməsin, Allah sizin kökünüzü kəssin,